İnsanın mənəvi tərəqqisinin, mənəvi inkişafının mühüm olan amillərindən biri də cəmiyyətdə insanlarla düzgün ünsiyyət qaydaları, düzgün davranış qaydalarıdır. Cəmiyyətdə olan insanlar da insanın valideynləri, qohumları, tanışları, dostları, ümumiyyətlə digər insanlardır. Və o cəhətdəndir ki, insan Allahla öz arasında olan münasibətlərdə və cəmiyyətdə insanlarla olan münasibətlərdə çox diqqətli olmalıdır. Bu cəhətdən də ki, Hz. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, üç şeydə heç bir kəs üçün bəhanə yoxdur. Çox maraqlı bir hədisdir. Biri budur: Əl-vəfa li-muslimin ka-na aw ka-firin. İnsanın əhdinə vəfalı olması. Ümumiyyətlə insanın cəmiyyətdə insanlara qarşı vəfalı olması və kimə qarşı ki, söz verib yerinə yetirməlidir. Əhd bağlayıb əhdinə vəfa olmalıdır. Həmin şəxs istər müsəlman olsun, istər kafir olsun. Gələk söz verən, əhd bağlayan əhdinə vəfalı olsun. Bu şeydə Həzrəti Peyğəmbərimiz buyurur ki, bəhanə yeri yoxdur. Heç kəs buna görə bəhanə gətirməməlidir. Söz veribsə, əhd bağlayıbsa əhdində hər bir zaman vəfalı olmalıdır. İkinci məsələ birrul valideyn valideynə yaxşılıq eləmək. Müsliminə kana au kafirin istər valideyn müsəlman olsun və istər qeyri müsəlman olsun. Övladın vəzifəsi, borcu budur ki, öz valideyninə yaxşılıq eləsin, xidmətində dayansın. Hətta valideyn ona pislik də eləmiş olsa belə İmam Sadiq əleyhissalamın yanına bir nəfər Mədinənin yaxınlığından, daha doğrusu Məkkənin yaxınlığından yaşayan məntəqələrdən indi gəldi. Dedi, mənim atam çoxdan dünyasını dəyişib amma anamla yaşayıram və anam da müşriklərdəndir, qeyri-müslmandır, hətta mənim e, müqəddəslərimi də, dinimi də təhqir eləyir. Mən onunla nəcür rəftar eləməliyəm? İmam soruşdu ki, nəcür rəftar edirsən? Dedi, çox pis rəftar edirəm, çünki mənim dinimi hər gün otururdurur, təhqir edir. İmam Sadiq (r.a.) buyurdu ki, təhqir də eləsə belə, qeyri-müslman da olsa belə, sən onun daim xidmətində dayanmalısan, çünki o sənin anandır valideynində. İmam Sadiq əleyhissalam göstərişlərini verdi ona və həmin şəxs də qayıtdı anasının yanına və e, belə deyək 180 dərəcə belə deyək ki, dəyişdi və valideynin xidmətində dayandı, yaşlı idi, gəzə bilmirdi anası onun e, Hətta e, qidalanmasında belə özü kömək eləyirdi, hər bir cəhətdən xidmətindədi, yanırdı, mərhəban davranırdı. Və anası bir gün soruşdu bundan ki, axı sən getməmişdən qabaq e, belə değildin, nə oldu ki, sən bucür dəyişdin? E, yaxşı oldunsan məni ilə pis rəftar eləyirdin. Və onun da göstərişi oldu ki, bunu mənə imamım göstəriş verdi. Bizim dinimizin göstərişi budur ki, valideynin xidmətində də olmalıyıq, yaxşılıq eləməliyik hər zaman ona itaat etməli, hətta müsəlman olmasa da belə. Qadın da belə baxdı deyəndə, gözəldir indi bu eşməbuli, bu dini belə tanımamışam və kəlmə şahadət deyib İslamı qəbul elədi. Çox keçmədi ki, elə ömrünün sonları idi, dünyasını dəyişdi və bir neçə müddətdən sonra həmin şəxs, həmin oğlan Ya rədimam Sadıq ilə salamla görüşdü və əhvalatı danışdı onunla. İmam çünki belə bir şey oldu. İmam Sadıq ilə salam da buyurdu ki, xoş o hananın halına ki, İslamı qəbul elədi və behesdə be, də daxil oldu. E, diqqət ondasın məsələ budur bu e, hədisdə ki, ə övladın valideyninin xidmətində dayanması, ona yaxşılıq eləməsi, hətta valideyninin cənnətə belə daxil olmasına səbəb oldu. Baxmayaraq ki, bütün ömrünü şirklə keçirdimiş bir şəxs bir neçə sağlığın içində İslamı qəbul etməklə behesdə daxil oldu. Əziz peyğəmbər buyurur ki, burada da icazə yeri yoxdur, bəhanə yeri yoxdur ki, ay məsələn mənim valideynim ə məşrikdir, günahçıdır və s.dir. Valideyndir. Bəhanə gətirmə yer yoxdur. Gərək xidmətində dayanasan. Və üçüncüsu bu idi ki, əmanəti sahibinə qaytarmaq. İstər bu əmanətin sahibi yenə də müsəlman olsun, istər kafir olsun. Heç bir fərqi yoxdur. Kim sənə əmanət veribsə, tapşırıbsa, o əmanəti gərək sahibinə çatdırsan. Hətta bu əmanəti qoruma uğrunda belə insan öldürülsə, qorunması vacibdir. Qorulmaq uğrunda öldürülsə belə həmin şəxsə şəhidin savabı verilir. Burada bir incəlik də var ki, bizim dinimiz gör nə qədər gözəl bir dindir ki, hətta müşrikin, kafirin əmanətini qorumaq uğrunda insan öldürülsə belə, yenə də Allah ona mükafat verir, şəhadət mükafatı.